Zahir Baxşəyev aparıcı olduğu verilişin qonağı Vüsal Hacıyevə ünvanladığı "Nənə nətərdir?" sualına aldığı cavab qarşısında özünü itirib. Milli Az xəbər verir ki, müğənni Vüsal nənəsinin vəfat etdiyini bildirib. Hacıyev Zaura əvvəldən yaxşı tanıdığı nənəsinin artıq neçə ildir dünyasını dəyişdiyi cavabını verib. "Nənəm o vaxtdan rəhmətə gedib. O sizi çox istəyirdi. Çünki nənəm də Şuşalıdır." Zaur ölüm xəbərinə "Ay" deyə reaksiya verib. Aparıcı rəhmət diləməkdən başqa söz tapmayıb.